Xarici İşlər Nazirliyi Ceyhun Bayramovun Amerika Dövlət Katibi ilə görüşünə dair məlumat yayıb. Amerika'ya işgüzar səfəri çərçivəsində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov ABŞ Dövlət Katibi Mike Pompeo ilə görüşüb. Xarici İşlər Nazirliyinə verilən məlumata görə Nazir Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində son vəziyyətlə bağlı müzakirə aparıb. Ermənistan tərəfinin destruktiv siyasəti, azərbaycanlı dinc əhalinin məqsədyönlü şəkildə atəşə tutulması, xaricdə muzluların və terrorçuların kütləvi cəlb olunması və s. məsələlər barədə ətraflı məlumat verib. Nazir Ceyhun Bayramov vurğulayıb ki, Azərbaycanın haqlı mövqeyi BMT Təhlükəsizliyi Şurasının 4 məlum qətnaməsinə və digər beynəlxalq təşkilatların müvafiq sənədlərinə əsaslanır.